Sabahınız xeyir, Reklamaş kanalının izleyiciləri. Neftçilər metrosu yaxınlığından, möhtəşəm təmirli bir mənzildən salamlayırıq yenə sizi. Hal-hazırda koridor hissəsindəsiz, xol hissəsini təqdim etdik sizə girişdə. Gözəl ayaqqabı saxlanıcı və şüşə ekspozisiyalar mənzili möhtəşəm göstərməkdədir. Koridor hissəsi granit döşəməsi stipoldur. Otaqlar isə palıd parşetlə döşənib. İlk olaraq qonaq otağından başlayırıq. Mənzil Neftçilər metrosu yaxınlığında yerləşir. 140 kvadrat ölçüyə malikdir. 20 mərtəbəli yeni tikili prestijli binanın 14-cü mərtəbəsində yerləşir. Bu mənzilin bir videosuyla, bir videomuzla qarışdıra bilərsiniz. İki eyni tip bir-birinə oxşayan təmirlər idi. Onlardan biri satıldı, eyni ölçü, eyni proyekt 10-cu mərtəbə satıldı. Bu isə 14-cü mərtəbədə olan mənzildir. Qiymət, kvadrat, ölçü, proyekt, təmir üslubu, hər şey demək olar ki, eynidir. Yüngül fərqlər var divar şahızlarında və döşəmələrdə bəzi fərqlər var. Mətbəxi də görməkdəsiz, super mətbəx mebeli yığılıb, son dəbə uyğun mətbəx mebeli yığılıb. Bütün aksesuarlar tam olaraq quraşdırılmış vəziyyətdədir. Tavanda modern işləmələri gördünüz mətbəxdə. İndi isə yataq otağını göstərik. Birinci yataq otağıdır bu. Ən gözəl yataq otağını isə sona saxlamışıq sizə. O yataq otağında məhz sanuzel də var ayrıca olaraq. İkinci yataq otağında təqdim edirik sizə və son olaraq bir yataq otağı qalır, onu da təqdim edəcəyik və sanuzelin, koridordakı sanuzelin təqdim edəcəyik. Gördüyünüz kimi bir daha qeyd edim, mənzil qanuni 4 otaqlıdır, tam 4 otaqlıdır. Bütün otaqların giriş və çıxışı və işıqlanması birinci işıqladır, giriş və çıxışı ayrıdır. Və son olaraq mənzilin ən gözəl yataq otağını təqdim edirik, ən geniş olanını. Burada 3D boy və güzgü işləmələrdən istifadə edilib, tavanda daha gözəl alçıpan fiqurlardan istifadə edilib. Və əsas fərqləndirən cəhət isə bu yataq otağına ayrıca sanuzelinin olmasıdır. Mənzil haqqında bu qədər. Son olaraq koridordakı sanuzeli təqdim edəcəyik sizə. Gördüyünüz kimi bütün aksesuarlar sanuzeli duş kabin, su şulka, moydadır, hər şey quraşdırılmış vəziyyətdədir. Mənzil 140 kvadrat ölçüdədir, qiyməti isə 225 min manatdır. 2 ədəd idi bu mənzildən biri satılıb, son qalan bu mənzildir. Tələsin, ətraflı məlumat üçün qeyd elədiyimiz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığımız mənzilə sahib olmanız diləyilə, hörmətlə, Reklamlaş.